Değerli izleyiciler, en yeni mahnıları yalnız Arzu Production'a dinleyebilirsiniz. Arzu Production bir de güzel adetine kurban olum ben. Lohman olan çiçeğine, gülüne, ay Allah, anaların ismetine kurban olum ben. Ay Erşat, Kamran, azılı şirinli ömür keçmişəm. Yaxşını, yamanı görüb keçmişəm. Evli eşikliyəm, var işim peşəm, uşaqlı kəsrətim anam gildədir. Ürək ağrısına hey dözə dözə. Kamran, duranda nadanla bəzən üz-üzə. Bir səs eşidirəm, oğul gəl bizə. Dizimin taqəti anam gildədir. Şərqi ananın şərəfinə, nəzakət ananın şərəfinə, sədaqət ananın şərəfinə, analı dünyamıza eşq olsun deyə anaların şərəfinə bir alqışlar gəlsin. Alqışlayaq, var olsun analarımızın. Qaməti əyilib ağarsa da baş, anadır evlada vəfalı sirdaş. Şam kimi əriyir o yavaş yavaş, qocatma anamı, qocatma dünya. Qədrini bilməmək öz günahımdır. Bir sözün qaytarmaq yüz günahımdır. Ay Allah, müqəddəs at yerim qibləgahımdır. Qocatma anamı, qocatma dünya. Nahid Məmmədov, buyur. Bəzən sübhə qədər durub keşikdən, a mənim qaydıma qalanım ana. Bəzən sübhə qədər durub keşikdən, a mənim qaydıma qalanım ana. Gah öz qucağında ya gah da beşikdən, mənə şirin şirin layla salalım ana. Balda mənə bilməz balanın dadım, ana sən dünyadan doydun, məndən doymadın. Balda mənə bilməz balanın dadın, ana sən dünyadan doydun, məndən doymadın. Oduma yalışır, oduma yalışır, közümə yandın. Mənə məndən artıq yanalım ana, mənə məndən artıq yanalım ana. Nəfəsin üzümə dəymir nə vaxtı, əllərin qapımı döymür nə vaxtı, İntizar qalmışıq gör bir nə vaxtı, yaman darıxmışam sənin üçün ana. Düşmərəm bir özgə arzuya sənsiz, getmərəm gecələr yuxuya sənsiz. Ay ana, yəsiz bir evdir bu dünya sənsiz, yaman darıxmışam sənin üçün ana. Səni bu həftələr aylar istəyir, saçın tək ağaran çaylar istəyir. Ay ana, dünyanın özü də layla istəyir. Yaman, yaman darılmışam sənin üçün ana. Nə yaman olur ayrılıq hicran, ay ana. Nə yaman olur ayrılıq hicran, ay ana. Niyə qoydun məni bəs gözləri giriyan, ay ana. Var ürəyim, yolunun üstə gələrəm. Nə qədər var ürəyim, yolunun üstə gələrəm. Gündə yüz yol qəyərəm, yoluna qurban, ayana, ayana, ayana. Anam bir dağ inər deyil, ana duymaq nələr deyil.
Anama kıymak hüner değil, hünerini övme dünya. Gel anama değme dünya. Bir yanası denem ahı. Kıysan sinem yanar ahı. Ay Erşad, ona kurban menem ahı. Kapsını dövme dünya. Gel anama değme dünya. Deme medet kanından korkan. Kazanlar katrandan korkan. Ay dostlar, ay sakallar valla. Şiteyle canlan korkan. Doğru beni kıyma kıyma dünya. Gel anama değme dünya. Gel anama değme dünya. Atalar birden bizden inciyer. Atalarımızla şerefine bir tane şiir parçasıyla salamlayak. Deyirəm her bir insana şeref şöhretiyle şan atadı. Başa taz, kalbe fereg, tahta Süleyman atadır. Hürmetin saklamalı ayılvi daimi alemde onun. Çünkü seni dünyaya bəxş edən insan atadır. Ay Tunar bəy, olma biganə, o dayaqdır sənə. Südü vermişsə ana, cismidə qan atadır. Bütün evladı bəşər, dostun ola hər yerdə. Yenə pis günündə sənin dərdinə dərman atadır. Atası olanlar qədrini bilin. Atası olanlar qədrini bilin. Yaman ağır imiş atasız dünya. Ona səcdə qırım, ona baş əy. Ona secdə qurum, ona baş əyin. Yaman ağır imiş atasız dünya, dünya, dünya. Bilirsən mi? Bilirsən mi ata kimdir əzizim? Sən onu atası olandan soruş. Körpə yaşlarında boynunu büküb hər şeyə tam arzı qalandan soruş. Əyninə bir mindaş paltar giyəndə, tapdığı tikəni xəlbət yiyəndə, kimsə atasına ata deyəndə, gözləri bulud təş dolandan soruş. Yağı boğlu ağlayanlar gülər bir gün, atasız böyüyən göz yaşın silər. Ayə, atanın yerini kim verə bilər? Sən onu öz doğma balandan soruş. Kapıya bakıram, kapımı yasmır. Şeşrine bakıram, balam dinmir, danışmış. Köllüm yas saxlayır, köllüm barışmır. Yaman ağır imiş atasız dünya. Atan getdi, bil ki həyatın getdi. Atan getdi, bir ki hayatın getdi, günün güzaranın sevincin bitti. Elə bir ömrünün sonu da bitti. Yaman ağır imiş atasız dünya, yaman ağır imiş atasız dünya. Deyirlər kardeşin yoktur vefası. Güya vefasından çoktur cefası. Yalandı, yalandı. Ay dostlar, bu sözün mənası her zaman insana gerekti kardeş. Ay ulan, mənada dərindir, qiymətdə yüngül. Kardeşin qədrini sağlığında bil. Ay, ayağın büdürəyib yıxılanda bil. Vaxtında qolundan tutandı kardeş. Her zaman insana gerekti kardeş. Heç kəs tək olmasın fani dünyada.
Bir gün unutulanlar tez düşer ya da Kızıldan baş tacı koydurmasa da Tabutun önünde gedendi kardeş Her zaman insana gerekti kardeş Sensen arkada yok hemişe bana sana vermeliyem kıymeti kardeş Sensen arkada yok hemişe bana sana vermeliyem kıymeti kardeş Bir ana bəxtindən ya gəldin dünyaya Bir ana bəxtindən balam gəldin dünyaya Sən ey qollarımın qüvvəti qardaş Dərdə düçar olub ağlayan zaman Dərdini üstündən atandı qardaş Ay ölgün namətdən sinəni dağlayan zaman Qanını qanına qatandı qardaş Dosta, yaxşı şeydi yaman günündə Ülva, sirrini vermə, saxla sinəndə Yalqızlıq üz verib, atsa qürbətə Yolunda zindanda yatandı qardaş Olsa da hökmdar ellər hakimi Tək sənin hünərin qorxudar kimi Ay Ülvan, Allah haqqı Atalar düz deyibdi, iti ox kimi düşmənin gözünə batandı qardaş Qardaşların şərəfinə bir alqışlar Həmişə qəlbimdə diləyim sənsən Həmişə qəlbimdə diləyim sənsən Çəksimdə sırpınan ürəyim sənsən Mənim dünyada köməyim sənsən Mənim dünyada köməyim sənsən Şairin Dəyərli izləyicilər, ən yeni mahnıları yalnız Arzu Production-da dinləyə bilərsiniz. Arzu Production təqdim edir.